Problem nədən ibarətdir? Rusiyalı hərbçilər bölgədə yerləşmir. Əlbəttə biz onlarla toqquşmaq istəmirik. Bu Rusiya ilə qarşı-qarşıya gələ bilər. Amma yenə də Rusiya hərbçilər seçim var da, yəni Rusiya hərbçilər postlarda dayanır. Bizə heç nə mane olmur ki, əgər bu təşkilat məsələsi yoluna qoyulmasa, Azərbaycan hərbçiləri rahat daxil olmalıdır Xankəndi. Rusiyalı hərbçilərin toqquşma olacağını zənn etmirəm. Onlar durub Azərbaycan hərbçilərinə atəş açmayacaqlar. Əgər erməni tərəfi atəş açsa, əlbəttə biz də cavabını verəcəyik. Kim ki, Dağlıq Qarabağda yaşayan erməni, hansı ki, Azərbaycan qanunlarına yaşayacaq, pasportlarımızı qəbul edəcək, rahat yaşayacaq. Kim ki, bunu qəbul etməyəcək, ona yolu göstərmək. Heç bir dövlət özünə hörmət edən dövlət onun qanunlarını qəbul etməyə, pasportunu daşımayan vətəndaşını ölkədə saxlamaz. Yəni, Dağlıq Qarabağda yaşayan ermənilərə bizim çağırışımız olmadı. Qanunlarımızı qəbul edirsiniz, pasportlarımızı götürürsünüz, rahat yaşayırsınız. Bunu etməyənə çıxıb gedəcəklər. Başqa yollar yox. Beyinləri çox zəhərlənir. İndi mən hesab etməmişəm ki, çox erməni bizim qanunlarla yaşamağı istəyə bilər. Amma bu olmayacaqsa, biz onlara yolu göstərməliyik. Yolu göstərməliyik. Və mən düşünürəm ki, bir müddət sonra özləri bir hissəsiz özləri burada yaşamaq istəməyəcək. Niyə? Çünki özləri açıq deyirlər ki, Azərbaycanla qonşuluqda yaşamaq istəmir. Qonşuluqda yaşamaq istəmirsə, bizim torpaqlardan çıx get.